Salam əziz şagirdlər. 2026-cı ildə blok imtahana salınmış belə bir suala baxaq. Deməli, sualda verilir ki, iti bucağı alif olan düzbucaqlı ABS üçbucağının AB hipotenuzu BC katetinə keçən müstəvi ilə beta bucağı əmələ gətirir. Deməli, ilk öncə biz bir müstəvi təsvir edək. Düşünək ki, bu bir müstəvi olsun. Bu bir müstəvidir. Bu müstəvinin deməli BC katetindən keçən müstəvi. O zaman ilk öncə biz burada gəlin BC-ni yazaq. BC olsun bura. BC və bunun üzərinə bir düzbucaqlı üçbucaq quracağıq. Və A-nı da bura veribdir. O zaman alfa bucağı buranı qeyd olunur. Şərt özü verir. Deyir ki, deməli AB hipotenuzu BC katetindən keçən müstəvi ilə beta bucağı əmələ gətirir. Aha. Deməli AB hipotenuzunun BC-dən, yəni BC katetindən keçən müstəvi ilə əmələ gətirdiyi beta bucağını tapmaq üçün biz müstəvidən keçən bir deyək ki, düz xətt çəksək. Bu düz xəttdə olsun. Və A-dan bu düz xəttə bir perpendikulyar çəksək. Bura perpendikulyardır. Bucağı biraz iti bucaq kimi görsəndə ancaq idarə edər. Deməli, AB hipotenuzunun BC katetindən keçən müstəvi ilə beta bucağı, həmin o beta bucağı bax bu olacaq. Buradan birləşdirsək beni. Həmin beta bucağı bax buradır. Aha. Bizdən soruşur ki, AC katetinin bu müstəvi ilə əmələ gətirdiyi bucağın sinusunu tapın. Aha. Bizdən baxın bu bucağı soruşur. Bizdən buradakı bucağı soruşur. Buna bir fi bucağı deyək. Aha. Bizdən bu bucağı, yəni sinus soruşur. Aha. Deməli necə tapa bilərik? İlk öncə biz burada baxaq. Təbii ki, burada B-dən deyə bir düz xətt çəkmişik. Bu da bura perpendikulyardır. Bunu da unutmaq olmaz. Belə böyük ölçədək. Aha. Deməli, ilk öncə biz baxaq üçbucaq ABD-yə. Baxacağıq üçbucaq ABD-yə. Üçbucaq ABD-yə baxsaq, burada sinus beta nəyə bərabərdir? Burada sinus beta bərabərdir. Deməli, sinus beta bərabər olacaq AD-nin AB-yə nisbəti. AD-nin AB-yə nisbəti. Digər tərəfdən üçbucaq ABC-yə baxsam, üçbucaq ABC-yə baxsam, burada deməli alfa bucağı verilib. O zaman kosinus alfa. Burada isə kosinus alfa olacaq. Kosinus alfa olacaq. AC-nin AB-yə nisbəti. AC-nin AB-yə nisbəti. Aha. Bizdən sinus fi bucağını istəyir. Deməli, ACD üçbucağına baxsaq, burada isə sinus fi bərabərdir. AD-nin AC-yə nisbəti. AD-nin AC-yə nisbəti. Aha. Deməli, biz burada bu bucağı necə tapa bilərik? Deməli, baxırıq ki, sinus beta bərabərdir AD bölünsün AB-yə. Kosinus alfa bərabərdir AC bölünsün AB-yə. Bunları biz tərəf-tərəfə bölsək, yəni sinus betanı kosinus alfaya bölsək, bərabər olacaq AD-nin AB-yə nisbəti bölünsün AC-nin AB-yə nisbəti. Burada AB-lər gedər, geriyə qalar AD bölünsün AC. Bu isə nəyə bərabər idi? Sinus fiyə bərabər idi. Bizdən də elə sinus fini soruşmuşdu. Yeşun cavabı yəni sinus fi bərabər olacaq. Sinus beta bölünsün kosinus alfa. Yəni burada doğru cavab olacaqdır. C variantı.